Yalçın Rızazadə Əlvidanın ən gözəlini sağlığında demişdi. İncəsənətimizə qışda doğan günəş elə qışda da qürub etdi. Bir il əvvəl Heydər Əli Fondunun dəstəyi ilə müalicə olunmaq üçün Türkiyəyə yola salınan xalq artisti ağır xəstəliyə qalib gələ bilmədi. İyun ayın 15-i Bakıya qayıtdı, səhhəti yaxşıydı, xeyləm gəlmişdi. 6 ay, 5 ay yaxşıydı və son 1 ayda səhhəti pisləşdi. Və demək olar ki, bu sonuncu bir həftədə artıq çox pis idi. Yalçın müəllim, yani bunu təkməyi o bütün Respublika bilir ki, o necə sənətkar idi, necə bir insani xüsusiyyətləri var idi. Yəni o tək mənim yox, o bütün Azərbaycanın idi. Mənim doğmam da olsa, amma o bütün Azərbaycanın idi. Sənətkarla vidalaşmağa gələnlər arasında onun sənət dostları da vardı. Onlar Yalçın Rızazadənin timsalında böyük sənətçi, səmimi dost və müəllim itiriblər. Yalçın müəllim böyük sənətkar idi, xalq artisti idi, professor idi. Uzun illər bizim universitetdə kafedra müdürü kimi işləmişdi. Bizim universitet bu çox böyük itkidir. Təbii ki, burada bugün biz gəlmişik onu son mənzilə yola salmağa. Belə düşünürəm ki, onun əziz xatirəsi həmişə yad olunacaq bizim universitetdə də. O, bizim xalqımız üçün də böyük xidmətlər göstərmişdi. Unudulmaz bir insan olub, Allah rəhmət eləsin. Həm gözəl bir sənətkar, həm gözəl bir dost, səmimi bir insan. Rəftarı ilə, ifaları ilə, mədəniyyəti ilə, geyimləri ilə, seçilən, sevilən bir sənətkarımızdır. Nəğmələri həmişə qəlblərdə yaşayacaq ifaları. Çünki o səsinin rəngi ilə də seçilirdi, öz ifa tərzi ilə də seçilirdi. Mən elə gəlir ki, xalqımız həmişə onu xatırlayacaq, qəlbində yaşadacaq. Lənkəranda doğmalarının yanında dəfn olunan Yalçın Rızazadənin ömür qatarını yola saldıq. Onun ruhu səslədiyi durnalarla qatarlaşıb bizi tərk etdi.